7 yeni vitse prezident. Onlar kimlərdir? Xəbər verdiyimiz kimi, prezident İlham Əliyev Dövlət Neft Şirkətinə 7 yeni vitse prezident təyin edib. Onlar barədə bəzi məlumatlar əldə etmişik. Arzu Cavadova bu təyinatadək Sakarın baş geoloqu olub. O, 1989-cu ildə Azərbaycan Dövlət Neft Akademiyasına geoloji kəşfiyyatı ixtisası üzrə bitirərək elmi araşdırmalara başlayıb. 2013-cü ildə prezidentin sərəncamına əsasən Arzu Cavadova tərəqqi medalı ilə təltif olunub. Cavadova geologiya, mineraloji elmləri namizədi, 2 ixtirab və 35 elmi əsərin müəllifidir. Ziba Mustafaeva uzun odat müxtəlif şirkətlərdə eləcə də Azərselin insan qaynaqları departamentinin direktor vəzifəsində çalışıb. Oson il yarım müddətində Socar prezidentinin məsləhətçisi kimi fəaliyyət göstərib. Əfqan İsaybəyev isə prezident təyin edilənədək Cənub Qaz dəhlizi qapalı səhmdar cəmiyyətinin baş direktoru vəzifəsini tutub. Yeni vitse prezidentlərdən Babək Hüseynovun son iş yeri BP şirkəti olub. O 10 ildən artıq Britaniya şirkətində müxtəlif vəzifələr tutub. Anar Məmmədov SOCAR Enerji Qriz şirkətinin baş direktoru olub. 1971-ci ildə Bakıda anadan olub. İngiltərənə Neft Tədqiqatları Kollecində həmçinin Trium Executive MBA proqramı üzrə magistr dərəcəsinə yiyənlənib. 2009-14-cü illərdə SOCAR Georgia Qaz şirkətinin baş direktoru olub. İsmail Zərgərli ixtisaslı hüquqşünasdır. O Omni Hüquq Şirkətinin rəhbəridir. Fuad Musayev isə beynəlxalq maliyyətçidir. O bir sıra yerli və xarici şirkətlərdə çalışıb.